76-cı suala baxaq. 76-cı sualda deyilir ki, hesablayın. Deməli, surətdə sinus kvadratı 10, məxrəcdə 2 sinus kvadratı 5, və çıxısı kosinus 10 bərabərdir. Sinus kvadratı 10-un yerinə yaza bilərik 2, yəni sinus kvadratını saxlayıram. Sinus 10-un yerinə yaza bilərəm 2 sinus 5 kosinus 5. Onda kvadratı olduğuna görə olacaq 4 sinus kvadratı 5 kosinus kvadratı 5. Məxrəcdə də 2 sinus kvadratı 5 var. Çıxılsın kosinus 10. Sinus kvadratı 5-lər ixtisar gedər. 4-lə də 2 ixtisar gedər. Qalar 2 kosinus kvadratı 5 çıxılsın kosinus 10. Kosinus 10-u yazaram. Kosinus kvadratı 5 çıxılsın sinus kvadratı 5. Kosinus kvadratı 5 çıxılsın sinus kvadratı 5. Bu da bərabərdir. 2 kosinus kvadratı 5 çıxılsın kosinus kvadratı 5 topla sinus kvadratı 5. Kosinus kvadratı 2 dənədən 1 kosinus kvadratı 5-i çıxanda kosinus kvadratı 5 qalır. Yazdır kosinus kvadratı 5 topla sinus kvadratı 5. Və bu da 1-ə bərabərdir. Yəni sinus kvadratı alfa topla kosinus kvadratı alfa. Bu da edəcək 1. 77-ci sualda deyilir ki, ifadəni sadələşdirək. Deməli, tangens alfanı yerinə yazaram. Sinus alfa bölünsün kosinus alfa. Və surətdəki 2 sinus alfaya dəymərəm. Tangens alfanı yerinə yazacağım. Sinus alfa bölünsün kosinus alfa. Vurulsun sinus kubu alfa. Çıxılsın kosinus kubu alfa bərabərdir. Deməli 77-ci sualda deməli daha sonra kosinus alfanı ortaq məxrəc kimi kosinus kubu alfaya da vursam, yəni bu hissə ilə bu hissəni ortaq məxrəcə gətirsəm, surətdə olacaq 2 sinus alfa, məxrəcdə də olacaq sinus alfanı sinusun kubu alfaya vuranda sinus üstü 4 alfa çıxılsın kosinus üstü 4 alfa. Məxrəcdə də kosinus alfa. Məxrəci məxrəci surətə qalxır. Bu edəcək 2 sinus alfa kosinus alfa. Məxrəcdəki ədəd isə, ifadə isə olacaq sinus 2 alfa çıxılsın, kosinus kvadratı alfa. Bir dəfə də sinus kvadratı alfa, üstə gəlinsin kosinus kvadratı alfa. Müxtəsər vurma düsturu kimi açılır. Toplanması 1-ə bərabərdir, çıxılması kosinus 2 alfadır. Surətdə də ifadənin özü sinus 2 alfadır. Deməli, belə yaranır ki, sinus 2 alfa bölünsün kosinus 2 alfa və sinus 2 alfanın da kosinus 2 alfaya nisbəti tangens 2 alfanı verir. Və misalda sinus kvadratı alfa çıxaq, kosinus kvadratı alfa olduğuna görə mənfi kosinus 2 alfa yazılır. Həminki qayda ilə də, lakin mənfi tangens 2 alfa olur. Burada kosinus kvadratı alfa çıxılsın, sinus kvadratı alfa olsaydı elə yazılacaqdı kosinus 2 alfa. Lakin görsünüz, işarə fərqli olduğuna görə sinus kvadratı alfa çıxan kosinus kvadratı alfa olduğuna görə mənfi kosinus 2 alfa yazılır. 78-ci sualda eyni qayda ilə bu tipli sualdır. 79-cu suala baxaq. 79-cu sualda deyilir ki, tangens alfa bərabərdir 2-də 1 olarsa sinus 2 alfa vurulsun. Kosinus 2 alfa vurulsun. Tangens 2 alfa ifadəsinin qiymətini hesablayaq. Deməli, sinus 2 alfa qalır yerində, kosinus 2 alfa da qalır yerində. Tangens 2 alfanı yerinə yazıram. Sinus 2 alfa bölünsün kosinus 2 alfa. Kosinus 2 alfalar ixtisar gedəndə qalır sinus kvadratı 2 alfa. Sinus kvadratı 2 alfanı da açaram. 2 sinus 4 sinus olacaq, çünki kvadratdır burada. 4 sinus kvadratı alfa, kosinus kvadratı alfa.
Ve biz bilirik ki, tangens alfa 2'de 1'dirsə, bu demek ki, sinus alfa beraberdir 2 kosinus alfaya. Çünkü tangens alfa sinus bölünsün kosinusdur. Bir de bizim belə bir düsturumuz var. Sinus kvadratı alfa topla kosinus kvadratı alfa beraberdir 1'e. Sinus alfanın yerine 2 kosinus alfa yazsam, olacaq 4 kosinus kvadratı alfa. Elə buradan yazsaq, 4 kosinus kvadratı alfa topla kosinus kvadratı alfa beraberdir 1'e. Yəni 5 kosinus kvadratı alfa beraberdir 1'e. Kosinus kvadratı alfa da bərabərdir 5-də 1-ə. Əgər kosinus kvadratı alfa 5-də 1-dirsə, sinus kvadratı alfanı tapanda 1-dən 5-də 1-i çıxıram. Bu da deyəcək 5-də 4. Deməli, kosinus kvadratı alfa bərabərdir 5-də 1, sinus kvadratı alfa bərabərdir 5-də 4 olacaq. Çünki kosinus kvadratı alfa ilə sinus kvadratı alfanın cəmi 1-ə bərabər olmalıdır. Gördüyünüz gibi. Daha sonra aparıb ifadədə yerinə yazaram. Onlar 4 vurulsun 5-də 1 vurulsun 5-də 4. Bu edəcək 25-də 16. Deməli 79-cu sualın cavabı olacaq D bəndi. Keçək növbəti suala, 80-ci suala baxaq. 80-ci sualda deyilir ki, tangens 45 dərəcə üstə gələk alfa bölünsün 2. Tangens 45 topla alfa bölünsün 2 vurulsun 1 minus sinus alfa bölünsün kosinus alfa. İfadəsinin qiymətini hesablayaq, sadələşdirək. Tangens 45 dərəcə topla alfa bölü 2-ni yazaram. Tangens alfa plus tangens beta kimi. Bunda olacaq tangens 45 topla tangens alfa bölü 2. 1 minus tangens 45 tangens alfa bölünsün 2. Vurulsun. 1 minus sinus alfa bölünsün kosinus alfanın. Deməli, sadələşdirsək əgər, deməli sinus alfanın yerinə yazsam, ya və yaxud da birin yerinə yazsam sinus kvadratı alfa bölü 2 topla kosinus kvadratı alfa bölü 2 çıxılsın. Sinus alfanı da yerinə yazsam 2 sinus alfa bölü 2 kosinus alfa bölü 2. Və məxrəcin də yerinə kosinus alfanın yerinə yazsam, kosinus kvadratı alfa böl 2 çıxılsın sinus kvadratı alfa böl 2. Tangens 45 dərəcədə 1 topla tangens alfa böl 2, 1 çıx tangens alfa böl 2. Vurulsun. Surətdə sinus alfa böl 2 çıxılsın kosinus alfa böl 2-nin kvadratı. Məxrəcdə isə bir dəfə kosinus alfa böl 2 çıxılsın sinus alfa böl 2, bir dəfə də onların cəmi, yəni kosinus alfa böl 2 topla sinus alfa böl 2 alınır. Deməli, tangens alfa bölü 2-nin yerinə sinus alfa bölü 2 bölək kosinus alfa bölü 2, sinus alfa bölü 2 bölünsün kosinus alfa bölü 2, yəni tangens sinus bölək kosinusu yazsam, onda kosinus vurulacaq birə olacaq kosinus alfa bölü 2 topla sinus alfa bölü 2. Bunun məxrəcində olan kosinus alfa aşağıdakı kosinus alfa ilə ixtisar gedəcək. Çünki burada da tangens var, onun da məxrəcində kosinus alfa var, ixtisar gedəcək və məxrəcə də alınacaq kosinus alfa böl 2 çıxılsın sinus alfa böl 2. Vurulsun. Burada kvadrat olduğuna görə mənfilər ixtisar gedəcək, lakin mötərizənin içərisində sinus alfa böl 2, yəni burada yerini dəyişsəm, kvadrat olduğuna görə sinus alfa böl 2 ilə kosinus alfa böl 2-nin yerini dəyişsəm, heç bir problem baş verməz. Lakin qalan kosinus alfa bölü 2 çıxılsın sinus alfa bölü 2 olacaqdır. Məxrəcdə də kosinus alfa bölü 2 topla sinus alfa bölü 2 qalar. Bunlar hamısı ixtisar gedəndən sonra cavab 1-ə bərabər olur. Deməli, belə başa düşürük ki, tangens 45 üstə gələk alfa bölü 2 ilə 1 minus sinus alfa bölü kosinus alfa tərs ifadələrdir. Yəni, bu ifadənin tərsi digər ifadəyə bərabərdir. 82-ci suala baxaq. Deyilir hesablayın. Kosinus 36, deməli 82-ci sualda deyilir kosinus 36 bölünsün. Məxrəcdə kosinus 63 vura kosinus 27.
bərabərdir. Kosinus 36'ya dəyməyək. Kosinus 36 qalır. Kosinus 63'ün yerine yazaram sinus 27 vurulsun. Kosinus 27. Məxrəc düsturdur. 2'də 1 sinus 2 alfanın. Alfanın da yerine 27 yazanda 2'ni 27'ye vuranda 54 edilir. Və sürətdə də kosinus 36 qalır. Sinus 54, kosinus 36 ilə ikisi də eyni olduğuna görə ixtisar gedir və 2-də 1 də surətə qalxanda 2-yə bərabər olur. Deməli, cavabımız olur. 82-ci sualda Y bəndi. Növbəti suala baxaq. Sual 83-cü sualda sinus pi bölü 12 vurursun, kosinus 5 pi bölü 12'dən 83-cü. Deməli 83-cü sualıdır, ifadəni sadələşdirək. Pi bölü 12'nin yerinə qiymətini yazsam, 180 yazsam, 180-ı 12-yə böləndə eləyəcək sinus 15 dərəcə. Vurulsun, kosinus 75 dərəcə. Bərabərdir. Kosinusun da elə ad dəyişəndə kosinus 75 dərəcə elə sinus 15 dərəcəni verir. Deməli sinus 15 sinus 15 olacaq sinusun kvadratı 15 dərəcə. Sinus kvadratı 15 dərəcə. Və buradan da dərəcəni aşağı salma düsturuna görə sinus kvadratı 15 dərəcə 1 minus kosinus 30 bölünsün. Yəni kosinus 2 alfa bölünsün 2-nin düsturudur. Alfanın da yerində 15 olduğuna görə 30 olur burada. Kosinus 30'da alır kök altında 3 bölü 2-ni. Olacaq 1 minus kök 3 bölünsün 2 bölü 2. Ortaq məxrəcə gətirəndə 2 çıxılsın kök 3 bölünsün 4 edəcəkdir. 83-cü sualın da cavabı 2 çıxar kök 3 bölü 4. 85-ci sualda deyilir ki, tangens 2 betanı verilənlərə görə tap. Alfa plus beta nə vaxt tangens ifadəsi mənfi 1 olur? Alfa plus beta 135 dərəcə olduqda. Deməli, alfa plus beta 135-dirsə, buradan alfanı tapanda 135-dən betanı çıxıram. Aparıb bu ifadədə yerinə yazanda olur 135 tangens 135 çıxılsın beta çıxılsın beta bərabərdir 2-də 1. Yəni tangens 135 çıxılsın 2 beta bərabərdir 2-də 1. Bunu da düstur kimi açanda olacaq tangens 135 dərəcə çıxılsın tangens 2 beta məxrəcdə də 1 plus tangens 135 tangens 2 beta bərabərdir 2-də 1-ə. Deməli 135 dərəcədə tangens mənfi 1-i verir. Mənfi 1 çıxılsın tangens 2 beta. Məxrəcdə də olacaq 1 minus tangens. Çünki 135 dərəcə yenə mənfi 1-i verir. Minus yazıram tangens 2 beta. Bərabərdir 2-də 1. Tənasibin kənar hədləri orta hədləri etsəm. Olacaq mənfi 2 çıxılsın 2 tangens 2 beta. Bərabərdir 1 minus tangens 2 beta. Və buradan da tangens 2 beta bərabərdir mənfi 3 alınacaqdır. Doğru cavab edəcək Y bəndi. 86-cı sualda bu qayda ilə də keçirək 87-ci suala. Deməli 87-ci sualda deyilir ki 87-ci sualda deyilir ki tangens kvadratı 15 topla 4 tangens 60-ı hesablayaq. Tangens kvadratı 15 topla 4 tangens 60 bərabərdir. İfadənin qiymətini hesablayaq. Tangens kvadratı 15-in yerinə tangensi mən yazsam sinus kvadratı bölünsün kosinus kvadratı alfa kimi. Bunu yazsaq sinus kvadratı 15 bölünsün kosinus kvadratı 15 topla 4 vurulsun tangens 60 dərəcəni bizə verir kök altında 3-də. Kök altında 3 olanda. Sinus kvadratı 15 bölü kosinus kvadratı 15'de. Sinus kvadratı 15'in yerine yazsam 1 minus kosinus 2 alfanın düsturu. 1 minus kosinus 2 alfa bölü 2. Yani 1 çıxılsın kosinus 30.
bölü 2-si ilə 1 plus kosinus 30 bölü 2-nin ikiləri ixtisar gedici. Ona görə yaza 1 plus kosinus 30. Yəni, əslində bunların məxrəclərində hər ikisi bölü 2-dir. Amma hər ikisində 2 olduğuna görə bu ikilər ixtisar gedir. Elə kalır ifadə bu şəkildə. Topla 4 kökdə 3. Kosinus 30-u verir kök 3 bölü 2-də. Olacaq 1 çıxılsın kök 3 bölünsün 2. 1 üstə gəlinsin kök 3 bölünsün 2. Topla 4 kökdə 3. Ortak məxrəcə gətirəndə surətdə olacaq 2 çıxılsın kök 3, böl 2-ləri ixtisar edəcək, məxrəcə də olacaq 2 topla kök 3. Topla 4 kökdə 3. İrasionallıqdan azad eləmək üçün məxrəci də surəti də 2 çıxılsın kök altında 3-ə vuranda, surəti 2 çıxar kök altında 3-ün kvadratı edir, məxrəcdə də 2 kvadratı çıxılsın kök altında 3-ün kvadratı, yəni 1 edir. Məxrəc olur 1, surətdə də olur 1-cinin kvadratı, topla 2-cinin kvadratı çıxılsın kök altında 2. Kök altında 3 vuraq, 2 vuraq, 2, yəni 4 kökdə 3. Topla 4 kökdə 3 də buradadır. Bunlar da islah gedəcək. Cavabımız edəcək 7. 87-ci sualda cavabı olacaq B bəndi. Baxaq 88-ci suala. 88-ci sualda deyilir ki, 88-ci sualda dərəcəni aşağı salmaqla da 89-cu sual dərəcəni aşağı salmaqla da 88-ci suala baxaq. Bu sualda soruşulur ki, sin sarfı ilə kosinus sarfı kök altında 2 olarsa, ifadənin qiymətini sadələşdirək, ifadənin qiymətini tapaq. Sinus kvadratı 2 alfa bölünsün, sinus alfa plus 3 pi bölü 2 vursun, kosinus alfa bölü 2 minus pi bölü 2 minus alfa. Sinus 3 pi bölü 2 270 dərəcə üstə gəlsin alfanın 4-cü rübdə mənfi aldığına görə, mənfi olacaq və 3 pi bölü 2-də adını dəyişərək kosinus alfanı verir. Vurulsun. Kosinus alfa 1-ci rübdə, yəni alfa bölünsün 2 çıxılsın, pi bölünsün 2 çıxılsın, alfa 1-ci rübdə, 1-ci rübdə kosinus müsbətdir. Lakin pi bölü 2 olduğuna görə ad dəyişməsi baş verir, olacaq sinus alfa. Sinus kvadratı 2 alfanın da yerinə yazsam. 4 sinus kvadratı alfa vurulsun, kosinus kvadratı alfa. Kosinus kvadratı alfa ilə birinin, sinus kvadratı alfa ilə da biri ixtisar gedəcək. Qalacaq mənfi 4 sinus alfa, kosinus alfa. Kosinus alfa. Bu da bərabərdir mənfi 2 sinus 2 alfaya. Verilən ifadəni kvadrata yüksəlsəm, olacaq sinus kvadratı alfa topla, kosinus kvadratı alfa topla, 2 sinus alfa kosinus alfa bərabərdir 2-yə. Sinus kvadratı alfa ilə kosinus kvadratı alfanın cəmi 1-ə bərabərdir. Və buradan da 2 sinus alfa kosinus alfanın yerinə sinus 2 alfa yazsam, 1 plus sinus 2 alfa bərabərdir 2 alınar və sinus 2 alfanın da 1-ə bərabər olduğunu alarıq. 2-dən 1 çıxanda 1 aparıb, burada sinus 2 alfanın yerinə 1 yazsam, cavabımız edəcək mənfi 2. 88-ci sualın cavabı olacaq bu bəndi. Keçək 89-cu sual. Təkrar sualdır. Təkrar deyəndə, yəni dərəcəni aşağı salmaqla alınan. Eləcə də 90-cı sual. 91-ci suala baxaq. 91-ci sual düsturdur. 92-ci sualda. 92-ci suala baxaq onda. 91-ci sual düsturdur. Bayaq elə bir tipli sualın düsturunu çıxartdıq. 92-ci sualda deyilir ki, sinus 2 alfa bərabərdir 5-də 4-dür. Bizdən sinus 4 alfa topla, kosinus 4 alfanı istəyir. Sinus üstü 4 alfa topla, kosinus üstü 4 alfanı istəyir. Mən bura bir dəfə 2 sinus kvadratı 2 alfanı əlavə edirəm. Yəni, 2 sinus kvadratı alfa, kosinus kvadratı alfanı əlavə edirəm və çıxıram. Deməli, alınır sinus kvadratı alfa topla, kosinus kvadratı alfanın kvadratı, baxın, bu 3 hədlidir. Çıxılsın, 2 sinus alfa, kosinus alfanın da yerinə yazanda 2-də 1 sinus
kvadratı 2 alfa. 2 sinüs alfa, kosinüs alfa, sinüs çarpanın üstüdür. Bizdə kvadrat olduğuna görə 4 olmalıdır burada. 4 olmadığına görə mən 2-də 1 yazıram qarşıya. Bu hissə olacaq. 1 çıxılsın. 2-də 1 vurulsun. Sinüs 2 alfanın yerinə 5-də 4 yazdığıma görə eləyəcək 5-də 4-ün kvadratı 25-də 16. 16 ilə 2 ixtisar edər 8. 25-də 8 də 1-dən çıxılanda eləyəcək 25-də 17. 92-ci sual cavabı olacaq Y bəndi. Növbəti sual 93-cü suala baxaq. 93-cü sualda deyilir ki, alfa mənfi pi bölünsün 3-dür. Alfa bərabərdir mənfi pi bölünsün 3. 93-cü sualda olarsa, deməli sinus 2 alfa plus kosinus alfa. Sinus 2 alfa topla kosinus alfa. Məxrəzdə də sinus kvadratı alfa topla kosinus kvadratı alfa. Kosinus kvadratı alfa topla 2 sinus alfa ifadəsinin qiymətini hesablayaq. Bərabərdir. Sinus 2 alfanı yazaram 2 sinus alfa kosinus alfa topla kosinus alfa. Bu ifadənin 1-ə bərabər olmağına 2 sinus alfanı yazıram, bərabərdir. Surətdən kosinus alfanı mötərizə xaricinə çıxarsam, olacaq 2 sinus alfa topla 1. Məxrəcdə də 2 sinus alfa topla 1-dir. 2 sinus alfa topla 1-ə ixtisar edər, qalar kosinus alfa. Alfa da pi bölə 3 60 dərəcədə də, yəni kosinus 60-da da verir, 2-də 1-i. 93-cü sualın da cavabı olacaq. D bəndi. Keçən 94-cü suala. 94-cü sualda eyni qayda inandı. 95-ci suala. 95-ci sualda deyilir ki, kosinus alfa 95-ci sualda deyilir ki, kosinus alfa bərabərdir 1 bölünsün kök altında 4-cü dərəcədən m olarsa 3 plus 4 kosinus 2 alfa topla kosinus 4 alfa ifadəsinin qiymətini hesablayaq. Deməli 3 plus 4 kosinus alfada 3 plus 4 kosinus alfa qalır. Topla kosinus 4 alfa, kosinus kvadratı 2 alfa çıxılsın, sinus kvadratı 2 alfadır. Sinus kvadratı 2 alfanın yerinə də 1 çıxılsın, kosinus kvadratı 2 alfa yazsam, olacaq 2 kosinus kvadratı alfa çıxılsın 1. Deməli, kosinus 4 alfanın yerinə yazacağım. 2 kosinus kvadratı alfa çıxılsın 1. Bərabərdir. 2-dən, 3-dən 1-i çıxanla 2 edəcək, topla 4 kosinus alfa, topla 2 alfa topla 2 kosinus kvadratı 2 alfa. Və burada 2 mötərizə xaricinə çıxanda 1 plus kosinus 2 alfanın kvadratının düsturudur. Yenə kosinus 2 alfanın yerinə yazaram. 2 vurulsun 1 plus kosinus 2 alfanın yerinə yazaram. 2 kosinus kvadratı alfa çıxılsın 1. Birlər islah gedəcək. Qalacaq 2 vurulsun 2 kosinus kvadratı alfanın kvadratı. Bu da bərabərdir. Olacaq 8 vurulsun kosinus üstü 4 alfa. Kosinus üstü 4 alfa 1 bölünsün m olacaq. 8 vuraq 1 bölək m, yəni m-də 8 edəcək. Doğru cavab olacaq 95-ci sualda A bəndi. Keçən 96-cı suala deyir, kosinus alfa kök altında 3 olarsa ifadənin eyni şeydir. 96 ilə 95, 97-ci suala baxaq. 97-ci sualda deyilir ki, hesablayaq. Deməli, kosinus 2 kosinus 40-ın yerinə yazaram. Kosinus 40 topla kosinus 40. Çıxılsın, kosinus 20-ni saxlayaram. Bölünsün, sinus 20. Bərabərdir. Kosinus 40 çıxılsın, kosinus 20-nin fərqin hasilə keçmə düsturu var. Kosinus 40 çıxılsın olacaq. Birinci olacaq mənfi 2, sinus alfa plus beta bölü 2, yəni sinus 30 dərəcə və fərqi də sinus 10 dərəcə.
bölünsün sinüs 20 bərabərdir. Sinüs 30 dərəcə 2-də 1-dir. Elə 2-nə xisar gedəcək. Qalacaq. Kosinus 40 çıxılsın. Sinüs 10. Kosinus 40-ın yerinə yazaram. Sinüs 50. Sinüs 50 çıxılsın. Sinüs 10 bölək. Sinüs 20-nin düsturu. Bundan fərqin hasilə keçmə düsturu 2. Əvvəlcə sinüs 50 çıxaq. Sinüs 10-un yarısı, yəni sinüs 40-ın yarısı sinüs 20 və kosinus 50 üstə gələk 10, yəni kosinus 60 bölünsün. Bunu sıx yazaq. Kosinus 60 bölünsün 2. Sinüs 20. Sinüs 20-lər ixtisar gedəcək. 2 vurulsun. Kosinus 60 kök 3 bölü 2-ni verir və cavabımız da eləyəcək. Kök 3. 97-ci sualın cavabı olacaq. A bəndi. 98-ci sualda deyilir ki, alfa bucağı 2-ci rübdən və kosinus alfa mənfi 5-də 1 olduğunu bilərək. Kosinus alfa bucağı 2-ci rübdür. Kosinus alfa mənfi 5-də 1-dir. Kosinus alfa mənfi 5-də 1 olduğunu bilərək, kotangens 3 pi bölünsün 2 topla 2 alfanı hesabla və alfa da 2-ci rübün bucağıdır. Deməli, kotangens 3 pi bölə 2 üstə gələk alfa 4-cü rübdür. Kotangens 4-cü rübdə mənfidir. 3 pi bölə 2 də adını dəyişir olur. Tangens 2 alfa. Bərabərdir mənfi. Tangens 2 alfa 2. Tangens alfa bölə 1 minus tangens kvadratı alfadır. Alfa 5-də 1-dirsə, mənfi 5-də 1-dirsə, kosinus alfadan sinüs alfanı alanda sinüs alfa bərabərdir 1 minus kosinus kvadratı alfaya, yəni 1 minus 25-də 1-ə. Bu da eləyəcək 5-də, 2 kökdə, 24-də 4 vurulsun, 6-da 2 kökdə 6. Bu da artıq sinusu verir. Tangensi də tapanda sinus bölünsün kosinusdur, yəni 1 bölünsün 2 kökdə 6 olacaq tangensi. Tangens alfa bərabərdir. Sinus bölək kosinus, yəni 2 kökdə 6. Tangensin yerinə 2 kökdə 6-nı yazaram. Olacaq 2 vurulsun, 2 kökdə 6 bölünsün. 1 minus 2 kökdə 6-nın kvadratı, yəni 24. Bu deyəcək, mənfi 23-də 4 kökdə 6. Bu da olacaq 98-ci sual B bəndi. Növbəti suala baxaq. 99-cu sual. 99-cu sualda 97-ci sualı oxşuyur və 100-cü suala baxaq. 100-cü sualda deyir hesablayın. Olacaq sinus kvadratı pi bölünsün 13 kosinus. O burada kosinus yoxsa sinus yox. Topla sinus kvadratı 11 pi bölünsün 26 bərabərdir. Sinus kvadratı pi bölünsün 13 qalır yerində topla. Sinus kvadratının yerinə yazıram sinus kvadratı 11 pi bölək 6. Pi bölə 2-dən nə qədər fərqlənir? 26. Ortaq məxrəc 26-dır. Burada 13 pi eləyir. 13 pi-dən də 2 pi. Bu deyir pi bölə 13. Deməli, sinus kvadratı 11 pi bölə 26-nın yerinə pi bölə 2-yə çıxılsın, pi bölünsün. 13-ü yaza bilərəm. Bərabərdir. Pi bölə 2-də sinus adını dəyişir. Kosinus olur. Olur sinus kvadratı pi bölə 13 topla kosinus kvadratı pi bölünsün 13. Bu da 1-ə bərabərdir. Doğru cavab olacaq 100-cü sualda Y bəndi. Keçən 102-ci suala, 102-ci sual 101-ci sualla 100-cü sual eynidir. 102-ci sualda deyilir ki, 1 plus sinus alfa çıxılsın 2 sinus kvadratı, çıxılsın 2 kosinus kvadratı, pi bölünsün, 4 çıxaq, alfa bölünsün, 2 ifadəsinin qiymətini hesablayaq.
Deməli, içi kosinus kvadratı alfanın, ümumiyyətlə kosinus kvadratı alfanın düsturu var ki, 1 plus kosinus 2 alfa bölünsün 2-də. Bizə də 2 kosinus kvadratı alfa olduğuna görə məxrəcdə 2 yazılmayacaq. Yəni, ifadə bu şəkildə olacaq. Kosinus kvadratı, kosinus 2 alfa. Yəni, 2 kosinus kvadratı alfa bərabərdir 1 plus kosinus 2 alfa. Yəni, 1 plus sinus alfa qalır yerində. Bunun yerinə yazıram. 1 plus kosinus 2 alfanı da yerinə yazıram. Pi bölünsün 4 çıxılsın, alfa bölünsün 2. 1 topla sinus alfa qalır yerində. Çıxılsın. Olacaq 1 topla kosinus pi bölünsün 2 çıxılsın alfa. Bu da bərabərdir. 1 topla sinus alfa çıxılsın. 1 topla kosinus birinci rübdə müsbətdir. Lakin pi bölü 2 olduğuna görə adını dəyişir olur. Sinus alfa mötərsəni açanda 1 plus sinus alfa çıxaq 1 çıxaq sinus alfa cavab edəcək 0. Deməli, növbəti sualda, 104-cü sualda, 104-cü sualda deyir ifadənin qiymətini sadələşdirək uşaqlar. Hər tərəfdən, hər tərəfi kök altında 2-yə bölsən, bu edəcək 1 bölünsün. Kök, 1 bölü kök altında 2 sinus alfa çıxılsın. 1 bölü kök altında 2 kosinus alfa. Mənfini mötərizə xaricinə çıxarsan, burada plus olacaq. Məxrəcdə də 1 bölünsün kök altında 2 sinus alfa çıxar. 1 bölü kök altında 2 kosinus alfa. Bərabərdir. Mən 1 bölünsün kök altında 2-yə birinci burada deyərəm sinus 45 dərəcə sinus alfa. Topla kosinus 45 dərəcə kosinus alfa. Məxrəcdə də deyərəm kosinus 45 dərəcə sinus alfa çıxılsın. Sinus 45 dərəcə kosinus alfa bərabərdir. 1 çıxılsın. Bu ifadə kosinus deməli alfa çıxılsın 45 dərəcənin düsturudur. Aşağıdakı isə sinus alfa çıxılsın 45 dərəcənin düsturudur. 1 çıxılsın kosinus alfanın, biz bilirik ki, bir düsturu var. 2 kosinus, daha doğrusu 2 sinus kvadratı, alfa bölü 2. Yəni 2 sinus kvadratı, alfa bölü 2 çıxılsın, 45 bölünsün 2, yəni pi bölünsün 8. Və sinus alfanın da belə bir düsturu var. 2 sinus alfa bölü 2, kosinus alfa bölü 2, yəni 2 sinus alfa bölü 2 çıxar, pi bölü 8. Kosinus alfa bölü 2 çıxar pi bölü 8. Və sinusun 1 ilə məxrəcdəki sinus və 2-lər ixtisar geçsə, surətdə qalacaq sinus pi bölünsün. Alfa bölünsün 2 çıxar pi bölü 8 bölək. Kosinus alfa bölü 2 çıxar pi bölü 8. Bu da edəcək tangens alfa bölü 2 çıxılsın, pi bölünsün 8-in düsturu. 105-ci sualda deyilir ki, sinus alfa çıxılsın, sinus beta bərabərdir. 3 sinus alfa çıxar beta olarsa, bu ifadənin qiymətini hesablayaq. Tangens alfa bölə 2 vurulsun, tangens beta bölə 2-ni. Deməli, uşaqlar, sinus alfa çıxılsın, sinus betanı mən yazaram. Alfa çıxılsın, sinus alfa çıxılsın, sinus betanın fərqin hasilə keçirmə düsturuna görə 2 sinus alfa çıxar beta bölə 2 kosinus alfa çıxar beta bölə 2 bərabərdir. 3 sinus alfa çıxar beta da sinus 2 alfa düsturuna görə 2 vurulsun sinus alfa vuraq, sinus kosinus beta kimi atsam. Yəni, sinus bizdə 2 alfanın yerinə alfa çıxar beta olduğuna görə alfa çıxar beta bölə 2 vurulsun. Kosinus alfa çıxar beta olacaq. Bölə 2. Sinus alfa çıxar beta bölə 2-lər və 2-lər ixtisar geçsə qalacaq. Burada plusdur. Qalacaq kosinus alfa plus beta böl 2 bərabərdir sinus kosinus alfa minus beta böl 2. Çünki bunu açanda bir dəfə fərqi, bir dəfə cəmi, bir dəfə sinus, bir dəfə kosinus, bunun isə hər ikisində sinus olacaq. Fərqlər ixtisar gedəcək, ikilər ixtisar gedəcək və bu tərsdə qalacaq.
Daha sonra yazaram kosinus alfa bölü 2 topla beta bölü 2 beraber 3 vurulsun kosinus alfa bölü 2 çıxılsın beta bölünsün 2. Hər ikisini düstur şəklində atsam. Bu olacaq deməli kosinus alfa bölü 2 kosinus beta bölü 2 çıxılsın sinus alfa bölü 2 sinus beta bölü 2 bərabərdir. 3 vurulsun kosinus alfa bölü 2 kosinus beta bölü 2 topla 3 vurulsun sinus alfa bölü 2 sinus beta bölü 2. Kosinus alfa bölü 2 kosinus beta bölü 2. Burada da kosinus alfa bölü 2 kosinus beta bölü 2 var. 3 dənə kosinus alfa bölü 2 beta bölü 2-dən bunu çıxsam edəcək 2 dənə kosinus alfa bölü 2 kosinus beta bölü 2 bərabərdir. Və mənfi 1 sinus alfa bölü 2 sinus beta bölü 2-dən də 3-ünü çıxsam, 3 dənə sinus alfa bölü 2 beta bölü 2-ni çıxsam edəcək mənfi 4 sinus alfa bölü 2 kosinus sinus beta bölü 2. Bizdən də tangens alfa bölü 2 tangens beta bölü 2-ni istəyirik. Yəni tangensi tapmaq üçün sinusları kosinuslara bölməliyəm. Başqa cür desəm, hər iki tərəfini 2 kosinus alfa bölü 2 kosinus beta bölü 2-yə bölürəm hər iki tərəfi. 2 beta bölü 2-yə bölürəm. Bunlar ixtisar gedir. Burada 1 bərabərdir. 4 2-yə böləndə mənfi 2 tangens alfa bölü 2 və tangens beta bölü 2. Tangens alfa bölü 2, beta bölü 2 tapanda da 1, 2'ye böləcəm. Doğru cevap edəcək mənfi 0,5. Deməli, 105-ci sualın cevabı olacaq mənfi 2'də 1. Yəni, tangens alfa, elə buradan da yazdım, sonra uşaq başa düşməz. Yazaram, tangens alfa bölü 2, tangens beta bölü 2 bərabərdir mənfi 2'də 1'ə. Doğru cevabımız bu oldu. 107-ci sualda deyilir ki, kosinus 45 dərəcə çıxaq, alfa 3-də 1 olarsa, 1 plus sinus 2 alfa bölünsün, sinus alfa topla kosinus alfa ifadəsinin qiymətini hesablayaq. Deməli, sadələşdirək. 1 plus sinus 2 alfa, sinus 2 alfanın, açmamışdan qabaq 1 yazaram, sinus kvadratı alfa topla kosinus kvadratı alfa kimi. Sinus 2 alfanı da yazaram, 2 sinus alfa, kosinus alfa. Məxrəc surətdə də bu oldu, məxrəcdə də olacaq sinus alfa topla kosinus alfa. Bərabərdir. Deməli, surət olacaq sinus alfa topla kosinus alfanın kvadratı. Məxrəc də olacaq sinus alfa topla kosinus alfa. Bunlar ixtisar gedər. Surətdə qalar sinus alfa topla kosinus alfa. Sinus alfa topla kosinus alfa. Kosinus 45 çıxıq alfanı da açıram. Kök altında 2 bölünsün 2. Yəni kosinus alfa kosinus beta topla sinus alfa sinus beta kimi. Yəni sinus 45 kosinus sinus 45 sinus alfa kimi. Burada da sinus 45-də kök 2 bölünsün 2. Alfa bərabərdir 3-də 1. Buradan bizə sinus alfa topla kosinus alfa lazımdır. Sinus alfa topla kosinus alfa da bərabərdir 3-də 1 bölünsün, kök 2 bölünsün 2-yə. Yəni kök 2 bölünsün 3-ə. Bu da edəcək B bəndi. 103-cü sualda deyilir ki, ifadənin qiymətini sadələşdirək, ifadənin qiymətini hesablayaq. Bərabərdir. Ortaq məxrəcə gətirək, əvvəlcə ad dəyişməsi baş versin. Deməli, sinus 170 dərəcə, elə sinus 10 dərəcədir. Sinus 100 dərəcə, kosinus 10 dərəcədir. Daha sonra biri sinus 10-a, kosinus, artıq burada kosinus 10 yazıram. Burada da sinus 10 yazıram. 1-i vururam kosinus 10-a.
Çıxılsın kök altında. Üçü də vururam. Sinus ona. Daha sonra bərabərdir. Məxrəc deməli 2 də 1 sinus 20 dərəcə deməkdir. Sinus alfa, kosinus alfa düsturuna görə surətdə də ikini mötərizə xaricdən çıxarsam və yaxud da hər birini məxrəci necə ki 2-yə vurmuşam, 2-yə vurub bölmüşəm, 2 də 1 sinus 20 dərəcə yazmışam, surəti də 2-yə vurub bölsəm, onda olacaq 2 vurulsun. 2 də 1 sinus kosinus 10 çıxılsın, kök 3 bölünsün, 2 sinus 10. Bərabərdir. 2 qalır yerində vurulsun. 2 də 1-in yerinə yazaram. Kosinus 10-dur da. 2 də 1-in yerinə yazaram. Kosinus 60. Digər kosinus 10 qalır yerində. Kök 3 bölü 2-in də yerinə yazaram. Sinus 60. Sinus 10 olduğu kimi qalır. Məxrəcdə də 2 də 1 sinus 20. Bərabərdir. Surət sinus alfa, kosinus alfa plus beta'nın açılışıdır. Kosinus 60 üstə gələn 10 eləyəcək, 2 vurulsun, kosinus 70. Məxrəcdə də 2 də 1 vurulsun, sinus 20. Bərabərdir. Məxrəcin 2 də 1-i qalxsa surəti olacaq, 4 vurulsun. Kosinus 70 dərəcə sinus 20 dərəcədir, bölünsün, sinus 20. Sinus 20 dərəcələr ixtisar edəcək, cavabımız edəcək 4. Deməli 109-cu sualda ifadəni sadələşdiririk yenə. Deməli sinus 4 alfanı yazıram. 2 sinus 2 alfa kosinus 2 alfa kimi. 2 qalır yerində sinus üstü 4 alfa çıxaq. Kosinus üstü 4 alfa çıxaq. Sinus 4 alfanı açsam olacaq kosinus kvadratı alfa çıxılsın. Sinus kvadratı alfa bir də kosinus kvadratı alfa topla sinus kvadratı alfa. Bu şəkildə açsam, kosinus kvadratı topla sinus kvadratı alfa 1-ə bərabərdir. 2-lər ixtisar edəcək. Surətdə edəcək sinus 2 alfa, kosinus 2 alfa. Məxrəcdə edəcək kosinus 2 alfa. Kosinus 2 alfalarda ixtisar edəcək. Cavabımız edəcək sinus 2 alfa. Deməli, 109-cu sualın da cavabı oldu. D bəndi. Növbəti suala baxaq. 110-cu sualda bununla eynidir. 111-ci suala baxaq. 111-ci sualda deyilir ki, M sinus alfa ilə, N də sinus kosinus alfa ilə verilib. Bizdən sinus 2 alfanı MN ilə ifadə etməyimizi istəyir. Deməli, sinus 2 alfanın düsturu yazıram. Sinus 2 alfa bərabərdir 2 sinus alfa kosinus alfa. Bu tərz açılır. Daha sonra M ve N'i sadeleştirerek M'i yazıram. M bərabərdir kəsr xətti sinus alfa 1 çıxılsın. Sinus alfanı sinus alfaya vuranda sinus kvadratı alfa. Bu da bərabərdir kosinus kvadratı alfa bölünsün sinus alfaya. N'i də həmin iki qayda ilə yazıram. Kosinus alfa 1 minus sinus kosinus kvadratı alfa. Bu da bərabərdir sinus kvadratı alfa bölək kosinus alfaya. Daha sonra M ilə N'in hasilinə baxaq. M vurulsun M bərabərdir. Kosinus kvadratı alfa bölünsün sinus kvadratı alfa vurulsun. Sinus kvadratı alfa bölünsün kosinus kvadratı alfaya. Kosinus alfalar və sinus alfalardan biri ixtisar edəcək. Burada kvadrat yox idi. Surətdə olacaq. Surətdə qalacaq. Deməli, kosinus alfa vurulsun sinus alfa. Deməli, kosinus alfa vurulsun sinus alfa M-nə bərabərdir. Bizim də burada sinus alfa vuraq kosinus alfamız var. Yerinə M-n yazıram. Onda sinus 2 alfa olacaq. 2 M vurulsun N. İzonçuncu sualda deyilir ki, tangens alfa 2-dirsə bu ifadənin qiymətini hesablayaq. Tangens alfa 2-dirsə, tangens alfanın yerinə yazıram sinus alfa bölək kosinus alfa. Və sinus alfa bölək kosinus alfa da 2-yə bərabərdirsə, buradan sinus alfa bərabərdir 2 kosinus alfaya. Daha sonra biz bilirik ki, sinus
kvadratı alfa topla kosinus kvadratı alfa 1'e beraberdir. Onda sinüs kvadratı alfanın yerine yazsam 4 kosinus kvadratı alfa topla kosinus kvadratı alfa beraberdir 1 ve buradan da kosinus kvadratı alfa beraberdir 5'te 1. Kosinus kvadratı alfa 5'te 1'dir ise sinüs kvadratı alfa da 1 çıxılsın 5'te 1. Yani 1 çıxar kosinus kvadratı alfadır ve bu da edəcək 5'te 4'e. Her ihtimala kosinus alfa beraberdir. Çoç altında 1 bölünsün 5, müsbət mənfi. Sinüs alfa da 1 bölünsün, çoç altında 4 bölünsün 5, müsbət mənfi olacaqdır. İndi bu ifadənin qiymətini hesablamaq üçün aparıb düz surda yerinə yazaq. Deməli, 3 sinüs kvadratı alfanı yerine yazıram. 5'də 4. 3 vurulsun. 5'də 4. Çıxılsın. 4 vurulsun. Kosinus alfanın yerine yazıram. Kök altında 5'də 1. Sinus alfanı da yerine yazıram. Kök altında 5'də 4. Bunların da hasili edəcək 5'də 4. Yəni 25'də 4. 25'də 4 və belə yazaq. Kök altında 25'də 4. Buradan da 5'də 2 çıxacaq. Olacaq 3 vurulsun. 5'də 4. Çıxılsın. 4 vurulsun 5'te 2. Yani 5'te 12 çıxılsın 8. Bu dedici 5'te 4. Yani 0 tam 10'da 8. 112. sualın cevabı olacaq 0 tam 10'da 8. İndi deyə bilərsiniz niyə burada ikisine de müsbət kök altında 5'te 1 ve 5'te 4 koydum. Çünkü hasildi ikisi de mənfi olsa da ikisi de müsbət olsa yine cevap müsbət olacaqdır. Ona göre en işarəlidir ki, çünkü tangensin işarəsi müsbətdir. Tangensin işarəsi müsbətdirsə bunların hər ikisinin işarəsi eyni işarəlidir. 113-cü tapşırığa baxaq. Deməli, deyilir ki 113-cü tapşırıqda kök altında 3 deməli kosinus 57, kosinus 27 dərəcə çıxılsın, toplansın sinüs 57, sinüs 27. Məxrəcdə kosinus kvadratı pi bölünsün 6, çıxılsın sinüs kvadratı pi bölünsün 6. Bərabərdir. Kök altında 3'ü saxlayıram. Kosinus alfa kosinus beta topla sinüs alfa sinüs betanın düsturu. Kosinus alfa minus betadır. Yəni 57 dərəcə minus 27 dərəcədir. Kosinus kvadratı alfa çıxar sinüs kvadratı alfa isə kosinus 2 alfadır. Vuruq kosinus 2 alfanın yerine pi bölünsün 6 olur bizdə. Kök altında 3 vurulsun. 57'den 27 çıxanda eləyir 30 olur kosinus 30 dərəcə. Kök altında 2 ilə pi bölünsün 6'da ixtisar gedəndə məxrəcdə olur kosinus pi bölünsün 3, pi bölünsün 3'də 60 dərəcədir. Bərabərdir. Kosinus 30 dərəcədə verir kök 3 bölünsün 2-ni və kosinus 60 dərəcədə verir 2-də 1. Kök 3-ü kök 3-ə vuranda eləyir 2-də 3, 2-də 1-ə böləndə eləyəcək 3. Yəni, ikilər ixtisar edəcək, cavabımız edəcək 3. 113-cü sualın cavabı olur. Deməli, 116-cı sualda deyilir ki, 115-ci sualda bu. 115-ci sualda deyilir ki, tangens alfa betanın cəmi 1-dir. Alfa minus betanın fərqi isə, yəni tangens alfa ilə betanın fərqi isə 2-də 1 olarsa, 2 tangens 2 alfanı tapaq. Deməli, alfa plus beta 1, tangens alfa plus beta 1-dirsə, onda alfa plus beta 45 dərəcə olacaq. Çünki 45 dərəcədə tangens 1-i verir. Və alfa minus betanı da bilmədiyimə görə 2-də 1-də hər hansı bir bucağı dəyək qiymətini almadığına görə elə yazıram arc tangens 2-də 1. Sistemi alıram. Məndə alfa olduğuna görə tərəf-tərəfə toplasam, betalar islah gedəcək. Olacaq 2 alfa bərabərdir 45 dərəcə topla arc tangens 2-də 1. Aparıb 2 alfanın yerinə yazacağım arc tangens 2-də 1. Yəni 2 tangens 45 dərəcə topla arc tangens 2-də 1 bərabərdir. Tangens alfa plus betanın düsturuna görə olacaq. Tangens 45 topla arc tangens
2də 1. 1 minus tangens 45 vurulsun. Tangens, arc tangens 2də 1. Bu da bərabərdir. 2 vurulsun. 45-i 1 verir. 45-də tangens 45-də 1 verir. Tangens arc tangens 2də 1 2də 1-ə bərabərdir. 1 minus 2də 1. Bu da edəcək 2 vurulsun 2də 3 bölünsün 2də 1 və cavabımız edəcək 6. Deməli 115-ci sualın cavabı oldu 6. Keçən 116-cı suala baxaq. Yüzünaltıncı sualda deyilir ki, faydanın qiymətini hesablayın. 3 kosinus alfanı yerinə yazaram. Kosinus alfa topla 2 kosinus alfa. Bunların ikisini bir düstur şəklində yazsam. Kosinus alfa plus kosinus beta düsturuna görə olacaq 2. Kosinus alfa plus beta bölü 2. Yəni 3 alfanın üstünə alfa gəlirəm. 4 alfanı 2-yə bölürəm 2 alfa. Bir də bunların fərqinin kosinus alfası, fərqinin yarısının kosinus alfası. Yəni 3 alfadan alfa çıxıram, 2 alfanı da 2-yə bölürəm alfa. Topla 2 kosinus alfa yazılır surətdə. Məxrəcdə də 4 kosinus alfa, 1 plus kosinus 2 alfa bərabərdir. Surətdən kosinus 2 kosinus alfanı mötərizə xaricdə çıxarsam, qalacaq kosinus 2 alfa topla 1. Məxrəcdən də artıq 4 kosinus alfa mötərizə xaricindədir. 1 plus kosinus 2 alfa. Kosinus alfalar və kosinus 2 alfalar ixtisar edəcək. Cavabımız edəcək 2-də 1. Deməli 117-ci sualda deyilir ki, ifadənin qiymətini sadələşdirək, bərabərdir. Sinus 30-u ortaq məxrəcə gətirək əvvəlcə. Yazıram sinus 7, kosinus 7. Kosinus 7 vurulur bu hissəyə. Sinus 30-da 2-də 1-ə alır. Kosinus 69 və kosinus 7 çıxılsın. Kosinus 62-də 1-də alır. Sinus 69 və sinus 7. Və 2-də 1-i mötərizə xaricinə çıxarsam, kosinus alfa, kosinus beta çıxar, sinus alfa, sinus betanın düsturu, kosinus 69 topla 7-dir. Məxrəcdə də 2-də 1 sinus 2 alfa düsturuna görə 2 vurulsun 7, yəni 14-dür. Bərabərdir. 2-də 1-lər ixtisar gedəcək. Surətdə kosinus 69-un üstünə 7 gələndə eləyəcək 76, məxrəcdə də sinus 14. Əgər kosinusla sinusun arqumentləri cəmi 90-a tamamlanırsa, deməli bunlar eyni ifadədirlər və ixtisar gedir, cavab edir 1. 118-ci sualdır, 117-ci tipli sualdır. 119-cu sualda deyilir ki, kosinus alfa bölü 2 0 olarsa bu ifadənin qiymətini tapaq. Alfa da birinci rübdə yerləşir. Alfa bölünsün 2 bərabərdir 0. Yazıram tangens alfa bölünsün 2 bərabərdir 0. Tangens alfa bölünsün 2. Sinus alfa bölü 2-nin 0-a bərabər olan qiymətinə 0-dır. Çünki tangens sinus bölünsün kosinusdur. Sinus da 0-ı elə 0-da alır. Yəni alfa bölünsün 2 bərabərdir 0-dan alfanın 0 olduğunu tapıram. Əgər alfa 0-dırsa, aparıb ifadədə yerinə yazsam olacaq. 9 sinus 30 dərəcə topla 11 sinus kosinus 60 dərəcə. Bu da bərabərdir. 9 vuraq 2-də 1 topla 11 vurulsun 2-də 1. Yəni 2-də 20, başqa sözlə desək 2-də 20-də 10-a bərabərdir. Doğru cavab da edəcək 10. Deməli misal 20-yə baxırıq, 120-yə baxırıq. 120-də deyilir ki, tangens alfa 4-də 3-dür və alfa 1-ci rübdə yerləşir. Onda ifadənin qiymətini sadələşdirək. İfadənin qiymətini sadələşdirməmişdən əvvəl sinusdan kosinusu tapaq. Çünki bizim ifadədə sinus kosinus var. Yadınızda da mən sizə tangens alfa veriləndə deyirdim ki, yəni əvvəlki videolarımda var, deyirdim ki, bunu belə yazırıq. Deməli uşaqlar, ikisinin kvadratlarının cəmini kökdən çıxardığında, yəni 4-ün kvadratı ilə 3-ün kvadratının cəmini kökdən çıxardığında 5 edir. Hər ikisinin məxrəcində 5 olur. Tangens sinus bölü kosinus olduğuna görə sürət sinusun rəqəmidir. Məxrəc kosinusun rəqəmidir. Deməli, sinus 5-də 3-dür, kosinus 5-də 4-dür. İndi keçən ifadəmizə. İfadəmiz də 1 plus 2-də 1 sinus 2 alfa, məxrəcdə də kosinus kubu alfa çıxılsın, sinus kubu alfa olmalıydı. Deməli, kosinus kubu alfa çıxılsın, sinus kubu alfa bərabərdir. Deməli, uşaqlar,
Surət 1 plus 2-də 1 sinus 2 alfanı atsam, 1-i atsam olacaq sinus kvadratı alfa topla kosinus kvadratı alfa topla 2 sinus 2 sinus 2 alfanı atsam 2 sinus alfa kosinus alfadır və bu 2-də 1 ilə də ixtisar gedəcək olacaq sinus alfa kosinus alfa. Məxrəcdə də bir dəfə kosinus alfa çıxılsın sinus alfadır. Bir dəfə də kosinus kvadratı alfa topla sinus kvadratı alfa topla sinus alfa vurulsun kosinus alfa sinus alfa kosinus alfa. Məxrəc nə surət ixtisar gedəcək? Qalacaq 1 bölünsün kosinus alfa çıxılsın sinus alfa. Birinci rübə olduğuna görə hər ikisi müsbətdir. 1 bölünsün 5-də 4 çıxılsın 5-də 3. Bu dedəcək 1 bölək 5-də 1. 5-də 1-in də tərsi 5-ə bərabərdir. Deməli 120-ci sualın cavabı oldu 5. 121-ci suala baxaq. 121-ci sualda da həmin ki qaydaya oxşuyur. Yox, 120-ci sual fərqlidir. 120 ayrıdır. Deməli 121 yazaq. 121. Misalda deyilir ki, sinus 2 alfa mənfi 3-də 1-dir. Sinus 2 alfa mənfi 3-də 1-dir. Və 3 tangens kvadratı 3 pi bölək 4 çıxaq alfanı tapaq. 3 tangens kvadratı 3 pi bölək 4 çıxılsın alfa bərabərdir. Deməli uşaqlar, tangens kvadratıdırsa bunu mən yaza bilərəm uşaqlar. Əslində hamısı düsturdur, sadəcə olaraq düsturları sizə izah edirəm ki, necə yaranır. Yəni konkret düstur da yaza bilərəm əzbər şəkildə, amma lazım deyil. Tangens kvadratı alfanı yazıram, sinus kvadratı alfa 3 pi bölək 4 minus alfa da 3 pi bölək 4 minus alfa bölünsün kosinus kvadratı 3 pi bölünsün 4 minus alfa bərabərdir. Biz bilirik ki sinus kvadratı 1 minus kosinus 2 alfadır. Yəni 2 vurulsun 3 pi bölünsün 4 minus alfa bölək 2 kosinus kvadratı 1 plus deməli kosinus 2 alfa 3 pi bölək 4 minus bölək 2-dir. 2 alfadır. Alfanın da yerində bizə mötərizədir. Bölünsün 2-dir. 2-lər ixtisar gedəcək, qalacaq. 1 bölünsün kosinus 2 alfanın yerinə yazıram. 2-ni vururam mötərizənin içərisinə olur. 3 pi bölək 2 minus alfa. Məxrəcdə də 1 plus kosinus 3 pi bölək 2. Burada 2 alfa olur. Minus 2 alfa. Yəni içində vurdum mötərizənin içərisində. Bu da bərabərdir uşaqlar. Kosinus 3 pi bölək 2 minus 2 alfada. Yəni 3 pi bölək 2 270 dərəcədir. 270 dərəcədən də alfa çıxanda gəlir düşür 3-cü rübə. 2 alfa çıxanda 3-cü. Deməli kosinus 3-cü rüb də mənfi alır. Ona görə burada işarəsi olacaq müsbət, burada işarəsi olacaq mənfi. Lakin kosinus 90 dərəcə ilə 270 dərəcədə ad dəyişdiyinə görə buraya yazacaqsınız sinus 2 alfa. Sinus 2 alfa bərabərdir. Sinus 2 alfa mənfi 3-də 1-də olacaq. 1 çıxılsın 3-də 1. 1 üstə gəlinsin 3-də mənfi 3-də 1. O demək ki 1 çıxaq 3-də 1 və burada da 1 çıxılsın mənfi 3-də 1 eləcə 1 üstə gəlinsin 3-də 1. Surətdə deyəcək 3-də 2, məxrəcdə deyəcək 3-də 4. 3-lər ixtisar gedəcək, cavab edəcək 0,5. Doğru cavabımız oldu 0,5. Və qabaqda uşaqlar 3 vurulsunlar var idi da. Bizdə mən 3 vurulsunları saxlayıb sadələşdirmə aparırdım. Cavabımız 0,5 eləyir. Qarşıda da 3 vurulsundan vurulanda olacaq cavab 1,5. Doğru cavabımız oldu. 121-ci sualda 1,5. 122-ci sualda bu qayda ilədi. Keçən 123-cü suala. Deməli 123-cü sualda deyilir ki, bərabər yanlı ABC üç bucağında AB ilə AC tərəfləri bərabərdir və bucağın tangensi 4/3-ə bərabərdir. Yəni tangens bucağa bərabərdir 4/3 olarsa tangens bucaq B-ni tapaq. Əvvəlcə bucaq A-ya bura yazıram. Tangens bucaq A 4/3 isə onda bu bucağın qiyməti olacaq arc tangens 4/3. Yəni A-nı tapanda arc tangens 4/3 olur. Daha sonra uşaqlar alfanın tapılma düsturu belədir də alfa bərabərdir
Biz bilirik ki 180'dan çıxanda təpə bucağı yarıya böləndə bərabər yanlış bucağı yan bucağını verir. 180 çıxılsın. Aktangens 4'te 3 bölünsün 2. Bu şart daxilində yazılır. Yəni başqa cür desəm alfa bərabərdir 90 çıxılsın. Arq tangens 4'te 3 bölünsün 2. İndi bizə nə istəyir? Bu oldu beta B bucağı. Bucaq B. Bizə nə tangensin bucaq B-sini istəyir? Aparıram bucaq B-nin yerinə yazıram tangens 90 çıxılsın. Arq tangens 4'də 3 bölünsün 2. Bu da bərabərdir. Tangens 90'da adını dəyişir olur kotangens. Arq tangens 4'də 3 bölünsün 2. Kotangens alfa, buna alfa desəz uşaqlar, kotangens alfa bölü 2'nin bir düsturu var. Deməli yazıram kotangens alfa bölünsün 2 bərabərdir. 1 plus kosinus alfa, məxrəcdə də sinus alfa. Bu da bərabərdir. Bayaqları yazdığım 4'te 3'dən, bundan da əvvəl izah elədiyim bir misalda. Dedim ki, tangens veriləndə bunun sinusun, kosinusun tapmaq rahatdır. Sinusu, sinus alfası. Olacaq kvadratları cəmin, surəti sinusdur, kvadratları cəminin kökaltı ifadəsini məxrəcdə, baxın bu 4'də kosinusdur. Aparıb ifadədə yerinə yazacaqsınız. Olacaq alfanın yerinə yox, bu səfər A bucağının, A bucağının yerinə yazacaqsınız. Aksinus, baxın burada aktangens 4'də 3'ün yerinə bir dəfə yazacaqsınız. Olacaq aksinus 5'də 3, arkosinus 5'də 3, aktangens 4'də 3, elə aksinus 5'də 3, elə arkosinus 5'də 4 deməkdir. Yəni, buradan yazıq, ark tangens 5'də 3, bərabər, daha hamısının eyni bucaqdan gedir söhbət, aksinus, aktangens 4'də 3, aksinus 5'də 3'dür və bu da arkosinus 5'də 4. Aparı bu ifadədə yerinə yazıram. Kotangensin yerinə, alfanın yerinə yazanda alfa böyle içimiz budur. Alfanın yerinə aktangens 4'də 3 yazanda olacaq 1 plus kosinus. Axı məndə kosinusla da götürüb onun arkosinus adını yazıram. Arkosinus 5'də 4. Məxrəcdə də sinus alfanda yerinə yəni 2'yə vurulanda burada alfa bölü 2'dir, burada da alfadır. Bu 2, bu 2'dir. Alfa isə bu ifadədir. Alfanı da yerinə yazıram. Arq kotangens, arq tangens yox. Tangensin kosinusdan eyni olan adı, yəni 5'də 4. Sinusdan eyni olan adı 5'də 3. Bu da bərabərdir. Akkosinus kosinus 5'də 4 olur 5'də 4 olur 1 plus 5'də 4. Məxrəcdə də 5'də 3. Surət olacaq 5'də 9. Məxrəcdə olacaq 5'də 4. 5'də 3. 5'də 9'u da 5'də 3'ə böləndə edəcək 3. Uşaqlar, indi izah etdiyim misalı başqa formada da izah eləyə bilərəm. Baxın, görün bu üsul sizə rahatdırsa, bu üsulla da yadınızda saxlayın. Yenə bərabər yalnız həmin misaldan gedir söhbətdə. Burada B-dir, bura C-dir, bura A-dır. Deyir ki, buranın tangensi, tangens alfa bərabərdir, 4'də 3'dür. Mən buradan hündürlük çəksəm, tangens alfa qarşıdakı katetin, bitişik katetə olan nisbətdə. Deməli, 3x-ın 4x-a olan nisbəti 4'də 3'ü verib qarşı. 3x, 4x, düz bucağı 3 bucağa görə, Pifaqor teoremine görə bu hissə olur 5x. Bərabər yanlı olduğuna görə 5x buradırsa, onda burada 5x olması üçün x lazımdır. 4x, x. İndi bizə nə verir? Baxın, bizdən artıq bir də həm də uşaqlar 3x, x, mən buranı da tapa bilərəm. Düz bucağı 3 bucağa görə, Pifaqor teoremine görə, hipotenuzdur da bu 9x, üstə x gələndə kök altında 10x. İndi bunu silirəm mən. Bunu silirəm. Buradan bir hündürlük çəkirəm. Tabular lazım deyil. Hündürlük çəkirəm yenidən. Hündürlük çəkəndə bunlar ikisi də yarıya bölünür. Axı hündürlük, bərabər yanlı 3 bucağın hündürlüyü onun oturacağına 2 bərabər parçaya ayırır. Mediyanda təm böləndə hündürlük üst üstə düşür. Bu bucağın tangensini tapmalıyam mən. Bura olacaq kök altında 10 bölünsün 2x. Bu hissəni tapanda olacaq
Pifagor teoremine göre 5'in kvadratından çökaltında 10 bölünsün 2 x'ın kvadratına çıxanda bu hissəni alacağım. Olacaq 25 x kvadratı çıxılsın 4'də 10 x'ın kvadratı kökaltında. Bu da edəcək 100'dən də 10 çıxanda 90, 4'də 90 kökaltında x. Başqa cür desəm 2'də 3 kökdə 10 x. Burada oldu 2'də 2'də məxrəcdə 2, surətdə 3 kökdə 10 x. İndi bu bucağı mən həm bu katetini bilirəm, həm də bu katetini bilirəm, həm bu hissəsini bilirəm, həm də bu hissəsini bilirəm. Tangens beta, tangens bura desəm B bucağı desəm B bucağı tangensi bərabər olacaq. Yəni burada bir beta desəm, yəni tangens beta bərabər olacaq qarşıdakı katetin bitişik katetə olan nisbətinə. Yəni 3 kökdə 10 bölə 2x-in kökdə 10 bölə 2x-a nisbəti. Kökdə 10-lar, 2-lər, x-lar ixtisar edəcək cavabımız edəcək. 3 mənə elə gəlir ki, bu üsul daha rahat üsuldur. 124-cü sualda bu qayda ilə 125-ci suala baxaq. 125-ci sualda deyilir ki, sinus üstü 6 ilə kosinus üstü 6-nın cəmi 8-ə 7 olarsa bu ifadənin qiymətini tapın. Əvvəlcə bu ifadəni sadələşdirək görək nəyi verir bizə? Kublar kimi atsam, olacaq sinusun kvadratının kubu, kosinusun kvadratının kubu, olacaq sinusun kvadratı alfa topla kosinus kvadratı alfa. Bu tərəfdə də olacaq sinusun üzərində 4 alfa çıxılsın, sinusun kvadratı alfa, kosinus kvadratı alfa topla kosinusun üzərində 4 alfa. Bu hissə 1'dir. Onda bu hissə olacaq. Kosinusun üzərində 4 alfa topla sinus üzərində 4 alfa çıxılsın. Sinus kvadratı alfa, kosinus kvadratı alfa bərabərdir 8-də 7-yə. Daha sonra deməli bu hissəni yazaram. Kosinusun kvadratı alfa topla sinusun kvadratı alfanın kvadratı çıxılsın 2 sinus kvadratı alfa kosinus kvadratı alfa kimi baxın bu hissəni yazaram. Müxtəsər vurma düsturunda a plus b-nin kvadratı çıxaq 2ab şəklində yazaram. A kvadratı topla b kvadratını çıxılsın sinus kvadratı alfa kosinus kvadratı alfanı saxlayaram yerində. Bu hissə yenə 1-də olacaq. 1 çıxılsın. Burada 2 dənə, burada da 1 dənə olacaq. 3 dənə sinus kvadratı alfa kosinus kvadratı alfa bərabərdir 8-də 7-də. İndi bunu sadələşdirək. Sinus kvadratı alfa kosinus kvadratı alfa 3 vurursun. 4-də 1 sinus kvadratı 2 alfanın asılışıdır. Baxın, sinus kvadratı alfa kosinus kvadratı alfa 4-də 1 sinus kvadratı 2 alfanın asılışıdır. Bərabərdir 8-də 7-yə. 1-dən 8-ə 7 çıxar, deyəcək 8-də 1, 4-də 3 sinus kvadratı alfa bərabərdir 8-də 1, 4-dən 8 ixtisar edəcək sinus kvadratı alfa bərabərdir 6-da 1-ə. Daha sonra 6-da 1, daha sonra sinus kvadratı 2 alfa idi burada. 2 alfanın yerinə axı mənə kosinus 4 alfanın istəyir. Sinus kvadratını kosinus 2 alfa ilə əvəz eləmək düsturu var. Sinus kvadratı alfa bərabərdir 1 minus kosinus 2 alfa bölə 2. Mən də burada yazıram 1 minus kosinus. Mən də axı 2 alfadır. Kosinus 4 alfa bölə 2 bərabərdir 6-da 1-ə. Və buradan da kosinus 4 alfanı tapacağam. Kosinus 4 alfanı tapanda olacaq kosinus 4 alfa bu tərəfdən yazaq. Deməli kosinus 4 alfa bərabər. Buradan kosinus 4 alfanı tapanda edəcək kosinus 4 alfa 3-də 2. Bizə isə 3 kosinus 4 alfanı istəyir. Ona görə 3 vurulsun. Kosinus 4 alfanı da yerinə 3-də 2 yazanda cavab edəcək 2. Doğru cavabımız olar 2. Növbəti sualda 127-ci sualda deyilir ki, sinus alfa bölə 2-də 1 olarsa bu ifadənin qiymətini tapaq. Deməli, surəti də məxrəci də sadələşdirək. Surətdə 2 sinus alfanı saxlayaram. Üstə gəlsin, sinus 2 alfanı yerinə 2 sinus alfa, kosinus alfa yazaram. Məxrəcdən də 2 sinus alfaya dəyməsəm, 2 sinus 2 alfanı yerinə 2 sinus alfa, kosinus alfa yazsam, aydın məsələdir ki, surətdən də məxrəcdən də sinus 2 sinus alfalar mötərizə xaricinə çıxacaq. Qalacaq 1 plus kosinus alfa surətdə
2 sinus alfa məxrəcdə mötərizə xaricdən çıxsa, 1 minus kosinus alfa da məxrəcdə qalacaq. Və 2 sinus alfalar ixtisar gedəcək. 1 plus sinus kosinus alfa, 1 plus kosinus alfanın düsturu, 1 açsam kosinus kvadratı alfa bölü 2, üstə gələ sinus kvadratı alfa bölü 2 kimi. Kosinus alfanı da açsam kosinus kvadratı alfa bölü 2, çıxa sinus kvadratı alfa bölü 2. Sinus kvadratı alfa bölü 2-ləri istiqa gedəcək, surətdə qalacaq 2 sinus kvadratı alfa bölü 2. Məxrəcdə həminki kimi açsam, məxrəcdə də qalacaq 2 kosinus kvadratı, tərsə dedim. Surətdə qalacaq 2 kosinus kvadratı alfa bölü 2. Məxrəcdə qalacaq 2 sinus kvadratı alfa bölü 2. Toplama olanda sinuslar islah gedir. Çıxma olanda kosinuslar islah gedir. Bərabərdir. Bizdə nəyi verib? Sinus alfa bölü 2-ni verib. Ona görə 2 sinus kvadratı alfa bölü 2-yə dəyib bilərəm. Kosinus kvadratı alfa bölü 2-nin yerinə yazıram. 1 çıxılsın, sinus kvadratı alfa bölünsün 2. Bu da bərabərdir. 2 vurulsun. 1-dən çıxanda 2-də 1-in kvadratını, yəni 4-də 1-i çıxanda edəcək 4-də 3, surətdə də 4, məxrəcdə də 4-də 1. 4-də ixtisar gedəcək, cavabımız edəcək 6. Deməli, 127-ci sualın cavabı olmalıdır 6. Burada 2-ni unutmuşam. Olmalıdır 3. 2, 6 bölü 2, yəni 3. Deməli, uşaqlar, 128-ci sualdır bunun kimidir və 129-cu sualda uyğunluqdur və uyğunluğu da tapanda, indi deyim də, kosinus alfa 3-də 1-dirsə, kosinus kvadratı alfa bölü 2-ni tapanda, kosinus 2 alfanın düsturu nə idi? Kosinus 2 alfa bərabərdir 2, kosinus kvadratı alfa çıxılsın 1. Bu düsturdan, kosinus kvadratı alfa çıxılsın bir düsturuna istifadə edirsiniz. Yəni, kosinus alfanın tapanda olacaq 2 kosinus kvadratı, 2 kosinus kvadratı alfa bölünsün 2, çıxılsın 1. Baxın, kosinus alfanı verəndə 2 kosinus kvadratı alfa bölə 2 çıxaq 1. Bu şəkildə yazacaqsınız, kosinus alfa bölə 2-ni tapacaqsınız. Hamısında eyni qayda ilə də. Daha sonra sinus kvadratı kosinus kvadratı alfa bölü 2 bu tərs tapılır. Kosinus alfa bərabərdir. Sinus kvadratı alfanı isə tapanda. Deməli, biz bilirik ki, kosinus alfa bərabərdir. Kosinus kvadratı alfa bölü 2 çıxa sinus kvadratı alfa bölü 2 və kosinus kvadratı alfanı da yerdə 1 çıxılsın sinus kvadratı alfa bölü 2 yazsaz, olacaq kosinus alfa bərabərdir 1 çıxılsın 2 sinus kvadratı alfa bölü 2. Bu da ikinci düstur. Yəni, bu düsturlarından istifadə etməklə düstur, misalların 129-cu misalın uyğunluğunu tapacaqsınız. Və bunların ikisinin də kosinus alfa bölü 2 ilə kosinus kvadratı alfa bölü 2 sinus kvadratı alfa bölü 2 nisbəti də bir dəfə sinusun kosinusa nisbəti tangens kvadratını, kosinusun sinusa nisbəti isə kotangens kvadratı alfa bölü 2-ni verəcək. Bu qayda ilə hamısını tapacaqsınız. Bu 130-cu sualda deyilir ki, K-nın yerinə hansı ifadə olsa bərabərlik, eynilik olar. Bir dəfə fərqi, deməli, kosinus kubu alfa üstə gələk sinus kubu alfa kimi açaq. Deməli, uşaqlar, kosinus üstü 6-ın 2x-dan sinus üstü 6 2x-ı açdım. A kubu üstə gələk B kubu kimi, bayaqki misaldakı kimi. Bu hissə oldu 1. Digər hissədə isə yazıram. Deməli, ikinci tərəfi açıram. Kosinus üstü 4-ü yazıram. Kosinus kvadratı alfa topla sinus kvadratı alfa kimi. Yəni ki, bu düstur artıq əzbər bilməli. Çıxılsın 3 kosinus kvadratı 2 alfada hamısında. 3 kosinus kvadratı 2 alfa sinus kvadratı 2 alfa şəklində. Bu da bərabərdir. Bu hissə olacaq 1 çıxılsın. İkinci hissədə olacaq 3 kosinus kvadratı 2 alfa, sinus kvadratı 2 alfa. Bu da bərabərdir. 1 çıxılsın 4-də 3, sinus kvadratı 4 alfa. Deməli, K-nın yerində durur bizdə 4. 8-ci sualda deyilir ki, baxın, K F istəyir bizdən. Kosinus 2 alfanın verib mənfi 25-də 7. Kosinus 2 alfa mənfi 25-də 7 isə mən yazaram 1 plus 2 kosinus 1 minus
2 sinus kvadratı alfa bərabərdir -25/7 və buradan da sinus alfanın 5/4 olduğunu tapdım. Sinus alfa qarşıdakı katetin hipotenuzda olan nisbətidir. Deməli, qarşıdakı katetimiz bura x yazaram, hipotenuzumuza da burada y yazaram. Deməli olacaq bura 5x. Qarşıdakı yox, bura 4x, hipotenuzumuz olacaq 5x. Pifagora görə bu hissədə 3x-dır. 3x. Deməli 3x 6-dırsa, x-imiz oldu 2. x 2-dirsə, 4-ü də 2-yə vuranda cavab edəcək 8. Deməli bu tərəfimiz oldu 8, bu hissəmiz oldu 10, bu hissəmiz oldu 6. Yenə deyirəm, Pifagor teoreminə görə 5x-in kvadratına 4x kvadratı çıxanda 3x-in kvadratını verir. Ona görə burada 3x bərabərdir 6 yazılır.